Günümüzdə əsasən gənc nəsil tərəfindən energetik içkilərin aşırı istifadəsi olduğunu biz bilirik. Bu barədə qısaca məlumat vermək istərdim ki, aşırı energetik içkilərdən istifadə olan insanlarda ürək damar sistemi tərəfindən, sinir sistemi tərəfindən, mədə bağırsaq sistemi tərəfindən şikayətlər başlayır. Ürək damar sistemi tərəfindən təzyiqin qalxması, nəbzin artması, mədə bağırsaq sistemi tərəfindən qəbizlik, mədəsi narahat olan insanlarda ürək bulanma, qusma, nevroloji tərəfdən əllərdə tremor, tutmalar, epileptik tutmalara qədər gətirib çıxardan əzələ yığılmaları. Bundan başqa aşırı istifadədə bilinç bulanıqlığı, yəni huşun itirilməsinə qədər baş verən komatoz vəziyyətlərlə də praktikamızda rastlaşmışıq. Bu cürə yan etkilər görülməsin deyə məsləhət görülür ki, bu cür energetik içkilər istifadə olunmasın. İstifadə olunsa da həftədə 1-2 dəfədən artıq olmasın.